Salam əziz izləyicilər, təcili olaraq şəxsi tikili 4 sotda 110 kvadrat 3 otaqlı, bağlı, bağçalı, şəxsi tikili, kürsülü həyət evimiz satışa çıxarıldı. Əziz izləyicilər, Bakı Sumqayıt yoluna, Masazırın girişinə, Maye Qaza, Xırdalan Quruğuna, Azər City Marketə, Masazır dairəsinə yaxın bir ərazidə yerləşir. Yerləşmə yeri ərazisi Masazıra yaxın olmağına baxmayaraq, ərazi olaraq sənəddə Binəqədi gedir. Əziz izləyicilər, bilirsiniz Binəqədidə çox yerdə sənəd yoxdur. Burada kommunallandı. Deməli, qaz, işıq, su birbaşa adınıza keçir. Həyətində əziz izləyicilər, hər bir meyvədən var. 4 sot torpaq sahəsidir, bağlı, bağçalıdır. Həyətini keçib oranı da göstərəcəm. Əlavə deməli padval da var gördüyünüz bu hissədə. İstilik sistemi də kombidir. Padvalı hamısı betonlanıb. Quru ərazidir, su qalan ərazi deyil. Belə bir gözəl üzüm tənəyi navesi də var. Həyəti tam etdənibdir. Həyətində əlavə sanitar qovşağı da var. Bax, belə bir gözəl evin üz görünüşü var. 4 sotda 110 kvadrat, 3 otaqlı evdir. Evin yan tərəfində də burada məsafə var, gördüyünüz kimi. Metr yarım məsafə var, 1 metr, metr yarım. Həyətdə əlavə sanitar qovşağı var, əl-üz yumaq üçün. Qiymət də 110 min manatdan satışa çıxarılıb. Real alıcı ilə də razılaşma olacaq. Əziz izləyicilər, girişdə solda belə bir hamam otağımız var. Əlavə hamam otağımız var. İstilik sistemi də kombidir. Əziz izləyicilər, belə bir deməli giriş hissəsi var. Geniş. İran peçi də var və əlavə kombi radiatorlar da quraşdırılıbdır. İşlək vəziyyətdədir. Qaz, işıq, su, bütün kommunallar mövcuddur. İnternet. Belə bir geniş qonaq otağımız var. Əziz izləyicilər, Masazır dairəsinə çatmamış, Xırdalan Quruğuna, Maye Qaza yaxın bir ərazidə yerləşir. 110 kvadratlı yer poldur. Şəxsi evdir, divarlar divar kağızıdır. Bu hissədə böyük belə bir böyük yataq otağımızdır. Kvadratı geniş olan. Hər otağında da radiator quraşdırılıb. Pəncərəsi də öz bağına baxır yataq otağından. Bax, belə bir böyük yataq otağımız var. Qiymət 110 mindir. Real alıcı ilə də razılaşma olacaq. Bu hissədə də ikinci yataq otağımızdır. Yəni 3 qonaq otağından bir yerdə üçüncü otaqdır. Üçüncü otaqdır və sonunda mətbəxi də göstərəcəm. Xahiş olunur kanala abunə olub bəyənib paylaşmağı unutmayasınız. Mətbəxi də sizə göstərim. Və bu hissə də mətbəx hissəmizdir. Gördüyünüz kimi. Pəncərəsi də öz torpaq sahəsinə baxır. Qiymət 110 min, Masazır dairəsinə çatmamış. Gözəl bir ərazidədir. Nömrəmiz 050 473 45 09. WhatsApp zəng eyni nömrədir. Satışda başqa evlərimiz də var. Satılası eviniz varsa Masazırda, Sarayda, Xırdalanda, Masazıra çatmamış Binəqədi ərazilərində satılması üçün də köməklik göstərə bilərik əziz izləyicilər. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun. Əlavə sual yaransa zəng edə bilərsiniz. Az yaşlı uşaqlar göndərməyin, xahiş olunur. Kim evə baxırsa, qərar kim verəcəksə, xahiş olunur. Bir böyüklə, ağsaqqalla gəlin evlərə baxın. Öz vaxtınızı və bizim də vaxtımızı boşa sərf eləməyin. Maklerlər narahat eləməsin, xahiş olunur. Maklerlər narahat eləməsin. Sağ olun.